Astroloqlar bəzi bürc nümayəndələrinin maliyyə problemləri yaşayacağını açıqlayıb. Lent.az xarici mediayə istinadən xəbər verir ki, bu bürclər ciddi şəkildə yoxsullaşacaq. Çətinliklər onları bir müddət rahat buraxmayacaq. Onlar tez hərəkət etməli və bunun qarşısını almalıdır. Vaxtında müdaxilə olunsa bunlardan qaçmaq olar. Bu bürclərdən biri Xərçənglərdir. Onların aşağı ruh halı və özünə şübhəsi biznesdə kiçik uğursuzluqlara səbəb olacaq. Bu da belə davam etsə, ciddi nəticələrə gətirib çıxara bilər. Astroloqlar vəziyyətin nəzarətdən çıxmasının qarşısını almaq üçün dəqiq plan qurmağı və təxammullarınızı avtomatik təmizləməyi məsləhət görür. Fiziki məşq və yaxınlarınızla ünsiyyət konsentrasiyaya kömək edə bilər. Bu ərəfələrdə maliyyə problemi yaşayacaq bürclərdən biri də dolçalardır. Onlar başqalarını özlərinə qarşı çevirmək və bununla da qazanc əldə etmək üçün zərli olan mühüm axınları əngəlləmək riskini daşıyırlar. Astroloqlar bu bürcün nümayəndələrinə mümkün qədər özlərini motivasiya etməyə, uğura köklənməyə çalışmağı və səhvlərə görə daim özlərini təhqir etməməyi tövsiyə edirlər. Yadda saxlamaq lazımdır ki, ulduz falı dəqiq bir informasiya deyil, taleyiniz həmişə sizin əlinizdədir. Buna görə də intuisiyanıza etibar edin, diqqətli olun və problemlərdən qaçmaq üçün qərarlarınızı çəkin.